Üçtərəfli görüş çərçivəsində Zəngəzur dəhlizi ilə bağlı məsələlər həllini tapmalıdır. Bunu Rusiya Dövlət Dumasının MDB işləri, Avrasiya İnteqrasiyası və Həmvətənlərlə Əlaqədar Komitənin sədri Leonid Kalaşnikov deyib. Yalnız Rusiya, Azərbaycan və Ermənistan istənilən çətin məsələni həll edə bilər. Məsələnin Avropa İttifaqı kimi mühüm beynəlxalq struktur çərçivəsində həlli təbii ki, yaxşı təşəbbüsdür. Hər halda Minsk qrupu bura qarışmır, amma hansısa irəliləyişin olacağını düşünmürəm. Tərəflər Avropa İttifaqının sədri ilə görüşüb, onun sülh prosesini dəstəkləməsi barədə sözlərini eşidəcəklər. Vəssalam. Əsas iş isə Rusiya, Azərbaycan və Ermənistanın üzərinə düşür. Müəyyən kompromislərə getmək lazım gələcək. Amma qonşuların başqa yolu yoxdur. Başqa yol müharibədir. Qərbçilərə baxanda burada ən obyektiv hakim Rusiyadır. Regiondakı gərginlik tez olmasa da aradan qaldırılacaq deyə o bildirib.